Dünya Ürək Günü ilə əlaqədar Azərbaycan Ürək və Damar Cərrahiyyəsi Cəmiyyəti tərəfindən Ürəyinizin Qəhrəmanı Olun şüarı ilə paytaxt Bakıdakı bəzi alış-veriş mərkəzlərində aksiyalar təşkil edilib. Aksiyalar zamanı vətəndaşlar ödənişsiz tibbi müayinələrdən keçib və peşəkar həkim məsləhətlərindən faydalanıblar. Hal-hazırda bizim mərkəzi klinikanın həkimləri tərəfindən müraciət edən insanlarımız, vətəndaşlarımız kardioloji müayinədən keçirilir. Yəni onların qan təzyiqi ölçülür, nəbzinə baxılır və eyni zamanda qanda şəkər və xolesterin səviyyəsi, xolesterol səviyyəsi müəyyənləşdirir və bütün bunların nəticəsində o müraciət etmiş insanın ürək-damar xəstəliyi yönündən risk profili, risk skorlaması müəyyənləşdirilir və buna əsasən də bu xəstəlikdən, ürək-damar xəstəliklərindən qorunmasına dair məsləhətlər verilir bu insanlara. Çünki Dünya Ürək Federasiyası və biz inanırıq ki, insanlar öz həyat tərzlərində, gündəlik həyatlarında çox xırda dəyişikliklər edərək ürək-damar xəstəliklərindən tutulma riskini ciddi şəkildə azalda bilər. Azərbaycan Ürək və Damar Cərrahiyyəsi Cəmiyyətinin sədri Kamran Musayev bildirdi ki, 3 gün davam edəcək aksiyalarda Dünya Ürək Gününün mahiyyəti, ürək sağlamlığının qorunması üçün vacib olan amillər barədə ictimaiyyətə ətraflı məlumat veriləcək. Biz sabah qocalar evini ziyarət edəcək Azərbaycan Ürək-Damar Cərrahiyyəsi Cəmiyyətinin üzvləri və orada biz qocalar evimizin sakinlərini yenə müayinədən keçirəcək. Onlara biz mütəmadi olaraq əslində biz ziyarət edirik və yenə növbəti ziyarətimizdə biz onların dövrü müayinəsini həyata keçirəcək və onların ehtiyacı olan həm məsləhətlərimizi verəcək, həm də ehtiyacı olan dava dərmanlarla da təmin edəcək. Təzyiqi yoxladılar, dedilər ki, normaldır. Bir də konsultasiya verdilər həkimlər. Yəni, mənə maraqlandıran sualları cavab verdilər. İlk dəfədir bu aksiyadan yararlanıram. Təzyiqimi ölçdülər, qanda şəkərimi ölçdülər, baxdılar. Hər şey normasındadır. Bütün təşəbbüskarlara öz təşəkkürümü bildirirəm. Çox gözəl bir fikirdir, ideyadır. Qeyd edək ki, 1999-cu ildən etibarən Dünya Ürək Federasiyasının təşəbbüsü ilə keçirilən bu günün təsis olunmasına Dünya Səhiyyə Təşkilatı, UNESCO və digər beynəlxalq qurumlar da dəstək olub.